Tovuz rayonunun dəniz səviyyəsindən 1200 metr yüksəklikdə yerləşən Ağac Qala yaşayış məntəqəsinə gedən yol yenidən qurulsa da, sakinlər tikinti işlərini aparan şirkətdən narazılıq edirlər. Onlar iddia edirlər ki, tikintisi aparılan yolda su ötürücülərinin sayının az olması kəndi və yeni qurulan yolu təhlükə altında qoyur. Qeyd edək ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin 15 fevral 2019-cu il sərəncamı ilə 50 min nəfər əhalinin yaşadığı 16 yaşayış məntəqəsini birləşdirən Qovlar, Əyyublu, Alakol, İbrahim Hacılı, Yanıqlı, Ağacqala, Qoçdərə, Çoban Sığnaq, Yoğun Bulaq, Sarı Tala avtomobil yolunun tikintisinin davam etdirilməsi məqsədi ilə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsinin dövlət əsaslı vəsait qoyuluşu xərclərinin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün nəzərdə tutulmuş vəsaitin 3 milyon 300 min manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Sakinlər bildirir ki, yolun tikisinə avqust ayından başlanılıb. Noyabr ayının əvvəllərində isə tikinti aparan şirkət texnikasını da toplayıb ərazidən gedib. Asfalt yol olan Qovlar, Ağbaşlar yolunun üzərində Ağacqala kəndinə çəkilən yol cıngıl örtükdən ibarətdir. Dağlıq relyefdə yerləşən Ağacqala kəndinin 108 təsərrüfatı, 300 nəfər sakini var. Kəndin yeganə çıxışı Qovlar, Ağbaşlar yoludur ki, sakinlər ancaq bu yol vasitəsilə rayon mərkəzinə gedə bilirlər. 1976-cı ildə çəkilmiş yol keyfiyyətsiz olduğundan dağlıq ərazi partladılaraq yenidən yeni yol salınması işlərinə başlanıldı. Kənd sakini Fazil Məmmədov isə istifadə olunan cıngılın keyfiyyətsiz olduğunu, yəni su ilə təmasda əridiyini deyir. Yoxuşların sərt olması isə vəziyyəti daha da gəlizləşdirir. Nəzərə alsaq ki, Ağacqala kəndi dəniz səviyyəsindən 1200 metr hündürlükdə yerləşir, demək bu məntəqədə qış öz sərt üzünü aranla müqayisədə daha çox göstərir. Belə olan halda isə nəqliyyatın sərt döngələrdə enişi qəzaları qaçılmaz edəcək. İxtisasçı mühəndis olan Hüseynalı Babayev yoxuşların həddən çox sərt olduğunu, eyni zamanda uçurumların da kənarlarında qoruyucu dəmirlərin olmalı olduğunu deyir. Əks halda bu yolda hadisənin qaçılmaz olduğunu deyir. Birinci dəfədir. Bu yol başlıdır. Orada cəmaat yığıldıq ki, bu bir 50 metr belə gəl, bir pavorot elə bu podiumlar ölsün də. Elə bil ki, o podiumun başından 50 metr sağa gəlib də belə böləndə düz gedib o təzə yola çıxılırdı. Ayşı deyildi, onda biz gərək bir ay burada işləyək. Ora kimi bir səhti xırradılar da, bir də dedilər ki, orada partlayışlar gedir. Getdik, baxdıq, partlayışı köhnə yolu yalanla partlada gedir o enişi. Burada bu 1 kilometrdə saniyədə heç olmasa 200 litr quru ilə su gəlir. İndi bura töküblər, baxın, bax bu materiala. Baxın, bax bu materiala siz baxın, görün. Saniyədə 200 litr gələn su, bax bu xır burada durarmı? 300 millimetrlik dəmir borudur. Bu boyda ərazidən gələn sel sularının qabağına bu qoyulub. Bu heç vaxt o gələn sel suyu götürüb ötürə bilməz. Özü də dəmir borudur. Bunların əksəriyyəti beton borularla əvəz olunmalıdır. Diametri ən aşağı olmalıdır, 600, 800. Bu relyefə uyğun borulardır. Yahya Evidiri Salizoğlu, Ağaçqala kənd sakin. Burada yağış yağdı, bir dəfə yağış yağdı. Burada baxarsınız, burada çəkil uşaq. Siz o suyun gəlişinə baxarsınız ki, görəsiniz buraya bəri gələn su nə təri gəlir. Elə bil ki, bir böyük çay gəlir. O da sükunda yarğanı açır bir metr. Birinci yağışda da bəs eləyir. Ondan sonra da maşınlar açır. Gəh oraya dəyər, gəh buraya dəyər, ücə yol kəsir. Ücə heç bir yerdən buraya maşın gələsi olmur. Telman Tağıyev. Bugünkü gün nə təcili yardımdan, nə yanğın söndürəndən bizim kənd yan istifadə eləməkdən məhrumuq. Bir dənə su ötürücüləri qoyulmuş ki, bax burdan hal-hazırda qoyulmalıydı ki, dərələrə ötürülsün, heç olmasa gələn su. O da qoyulmadı, elə kənd cəmatını anlatdılar ki, gətirib hər şey qoyulacaq, bir təyər başlarını anlatdılar, cəmatını çıxdılar, dağıldılar, getdilər. Alın Məmmədov Fazil. Bax gördüyünüz bu yolu elədilər də qısa bir müddətdə aradan çıxdılar. Yarım çıx. Podiumlar həminki kimi qalxıb, yalnız iki difer maşınlar gələ bilər. Xır örtüyünün keyfiyyəti yoxdur, qalınlığı çox aşağıdır. Müəyyən o çökək, bura dağlıq yerdir, bilirsiniz ki, güclü yağışlar yağır, sel olur.
o çökəkli yerlərdən su keçidləri üçün müəyyən yerlərə, ola hər bir yerə qoymayıb, 300-lük turba qoyub, içi Xəzərlə Zadla dolub, heç su keçəsi deyil. Ondan o enişdəki yolun qırağından su kanalı, o Kuveyt deyirlərinə çəkilməyib. Baba Hüseynalı, hər yolun yoxsuluq dərəcəsi var da, maksimum yoxsuluq qısa müddətdə 25 dərəcəyə qədər ola bilər, ondan artıq ola bilməz. 12-16 dərəcə arasında olmalıdır yoxsuluq. Burada elə yer var 45-dən yuxarıdır. Sərt döngələr var orada. Sərt döngələrin kənarında maniyələr olmalıdır. Maşınların birdən sürücü ehtiyatsızlıq eləyər, kimsə içində sərnişin aparır. O maniyələr o sərt döngələrdə maşını saxlamaqdan ötəri qoyulmalıdır. Bloklardan qoyulmalıdır ya dəmir bloklardan qoyulmalıdır ki, sərt döngələrdə ehtiyatlı olsun sürücü. Birdən buzlama olar, eləyər, əyləci basanda sürüşüb.